Bismillahirrahmanirrahim. Bağışlayan və rəhimli Allahın adı ilə. İbadət və itayətlərimizin tək ünvanı olan Allahın salamı sizin üzərinizə olsun deməklə bərabər, hörmətli tamaşaçılar, sizə Allahdan şəfqət, rəhmət və bərəkət diləyirəm. İmam Sadiq əleyhissalam buyurdu: Ey şeytanla mübarizədə bizə yardımcı olan, ehsan yollarını hamar edən və asanlaşdıran ay, salam olsun sənə. Möhtərəm tamaşaçılar, əziz və qiymətli Ramazan ayının ilk günündə xoş gördük sizi. Diqqətinizə çatdırmaq istəyirəm ki, İnteraz televiziyası inşallah bütün Ramazan ayı boyu sizinlə hər gün görüşə gələcək və bu müddətdə bizdən tələb olunan əməllərin vacibliyi, faydası, gözəlliyi, dəyəri, icrası, bir sözlə, bu müqəddəs ayı mərifət, ləyaqət və şərəflə yaşamağın qaydalarını sizinlə birlikdə bir daha yada salacaq, xatırlayacaq. İlk növbədə Ramazan ayının buyurulduğu tarixi yada salaq. Hicrətdən 18 ay sonra Şaban ayında Həzrət Cəbrail əmin Allahın əmri ilə Bəqərə surəsinin 183-cü ayəsini Peyğəmbər Salavatullah Həzrətə nazil etdi. Ey iman gətirənlər! Oruç tutmaq sizdən əvvəlki ümmətlərə vacib edildiyi kimi, sizə də vacib edildi ki, bunun vasitəsilə siz pis əməllərdən çəkinəsiniz. Bu, Allahın əmri. Allahı qəbul edən insanın isə Allahın əmrini yerinə yetirmək əlbəttə ki, borcudur. Pis əməllərdən çəkinmək üçün isə yaxşı əməllər haqqında düşünməli, bəyənilən əməllərin qaydalarını öyrənməli, pak sözlər danışmalıyıq. Bunun üçün də bütün Ramazan ayı boyu hər dəfə elmindən və təcrübəsindən öyrənib faydalana biləcəyimiz qonaqlarımız olacaq. Elə ilk verilişimizin qonağı ilə də məmnuniyyətlə sizi tanış eləmək istəyirəm. İlk verilişimizin qonağı ilahiyyatçı Hacı Ramin Dadaşovdur. Hacı, xoş gəlmişsiniz,
xoş gördük sizi. Ramazan ayının başlanması münasibəti ilə sizi və sizin şəxsinizdə ilə bütün mömin qardaşları təbrik edirik inşallah. Bismillahirrahmanirrahim. Mən də dəvətə görə təşəkkür edirəm və həm sizləri, həm də çox-çox hörmətli və möhtərəm tamaşaçılarımızı salamlayıram. Bu müqəddəs Ramazan ayının gəlişini və Ramazan ayının başlamasını bütün millətimizə, bütün xalqımıza, bütün müsəlmanlara təbrik deyirəm. Qoy bu Ramazan ayı bizim millətimizə, Azərbaycanımıza, xalqımıza, bütün müsəlmanlara xeyir-bərəkət gətirsin, sülh gətirsin, əmnamanlıq gətirsin. Özü gözəl olan bir ayın gəlişi də bizim üçün bərəkətli, nurlu və gözəl olsun inşallah. İnşallah. Çox sağ olun, gözəl dualar dediniz ilk olaraq. Allah bu dualarda qəbul olunan dualardan qərar versin inşallah. Dediyim kimi, sizi dəvət etməkdə məqsədimiz budur ki, bəzi sualları aydınlaşdıraq, bəzi şeyləri bir daha xatırlayaq, yəni vacib olan əməlləri bir daha xatırlayaq ki, bunları doğru düzgün yerinə yetirə bilək ki, Ramazan ayının ibadətlərini sərras, səlist yerinə yetirmiş olaq inşallah. Dünən niyyət axşamı yaşandı və niyyət məsələsi ümumiyyətlə İslamda çox ciddi bir məsələdir. Dinimiz, şəriətimiz ona çox ciddi yanaşır. Çünki hər bir əməl niyyətdən, necə deyərlər, güc alır, niyyətdən bir istiqamət alır. Və Ramazan ayı boyu hər günün də əlbəttə ki, öz niyyəti olur. Elə ilk sualımız bundan ibarətdir ki, Hacı, ümumiyyətlə bu niyyət nədir? Əvvəl niyyətin özü ilə bir tanış olaq ki, yəni bu fikrimizin o açılmasında bizə kömək eləsin ki, hər bir işimiz əsaslı olsun inşallah. Mən hər şeydən öncə, əgər icazə versəydiniz, bu niyyət mövzusunu çözmədən öncə, ilk veriliş olduğuna görə sizin bəyan etdiyiniz kimi, mən Peyğəmbər Salavatullahın Şəban ayının son cümə günündə Məscidun Nəbəvidə, Peyğəmbər Məscidində oxuduğu Ramazan gəldi adlı bir xütbədən bir neçə misal gətirib, sonra sizin sualınıza cavab vermək istəyərdim, icazənizlə. Buyurun, daha gözəl olar. Allah Rəsulu Şəban ayının sonuncu cüməsində, Ramazan ayı ərəfəsində bütün insanların məscidə toplaşmasına göstəriş verir və orada Ey yuhənnəs, ey insanlar, sizə tərəf üst tutub elə bir ay gəlib ki, gəlir ki, o ay ayların ən gözəlidir. O ayın günləri ilin ən gözəl günləridir. O ayın saatları ilin ən gözəl saatlarıdır. O ayın gündüzləri ilin ən gözəl gündüzləridir. O ayın gecələri ilin ən gözəl gecələridir. O ayda siz Allahın qonaqlığına, ziyafətə dəvət olunmuşsunuz. İlahi ziyafətə dəvətlisiniz. O ayda sizin üzərinizə 4 fərqli bir nemət gəlmişdir. Bu 4 xüsusi imtiyaz Ramazan ayına məxsus olan 4 imtiyazdır ki, başqa heç bir aylarda biz bu 4 imtiyazı, 4 fərqliliyi müşahidə eləyə bilmirik. 1. Ramazan ayında edilən dualar müstəcabdır. Başqa aylarda edilən duaların şərtləri olmalıdır. Məkan şərtdir, vəziyyət şərtdir, başqa şeylər şərtdir. Amma Ramazan ayının fərqliliyi, özəlliyi, üstünlüyü bundadır ki, Ramazan ayında edilən bütün dualar Ramazan ayı olduğuna görə müstəcabdır. Ramazan ayında edilən ibadətlər qəbuldur. Ramazan ayında yatmağın özü belə insan üçün zikir savabı gətirər. O istirahət özü yəni, istirahət, bir savab gətirir. Yəni, insan gedib yatsa belə sanki ibadət eləyib və təsəvvür eləyim, bu fərqliliyi... Amma bu yatmaq üzr istəyirəm, sözünüzü kəsirəm. Amma bu yatmaq qəsdən vaxt itirmək üçün olmasın. Əlbəttə sadəcə ki, biz niyyət mövzusunda biz bu məsələlərə müraciət edəcəyik. Sizin dualarınız müstəcab, əməlləriniz qəbul, ibadətləriniz Allah dərgahında qəbul, yatmaqlarınız belə ibadət və zikir savabına sizi nail eləyə. Baxın, görün, Ramazan ayına Allah Taala necə bir imtiyaz vermişdir ki, insanın nəfəs almağı belə zikir sayılır. Oruçlu bir insanın, oruç tutmuş bir insanın Ramazan ayının bərəkətindən aldığı nəfəs belə onun üçün zikir savabıdır. Əlindən bir şey gəlməsə, gedib yatmaqla yəni belə məşğul olsa belə, sanki o yatmağın özü belə onun üçün bir zikir savabına, bir ibadət savabına
onu müyəssər eləyə. Bu Ramazan ayının fərqliliyidir. Ramazan ayına məxsus olan ən üstün cəhətlərdən biri, ilk veriliş olduğuna görə mən bu məsələləri vurğulayıram. Qoy bizim dəyərli tamaşaçılarımız Ramazan ayının nə qədər müqəddəs, nə qədər fərqli, nə qədər özəl bir ay olduğuna bir daha şahid olsunlar ki, Ramazan ayında bizim bütün il boyu dərgir olduğumuz şeytanla bizim aramızda bir fasilə yaranır. Allah Taala Ramazan ayının bərəkətinə, şeytanın insana müsəllət olmasına bir qadağa qoyur. Şeytan zəncirlənmişdir. Və Allahın Rəsulü çox gözəl buyurur həmin xütbəsində ki, Allah deyir, Ramazan ayında şeytanı zəncirləyər. Dua eləyin ki, heç zaman onun zənciri açılmasın. Yəni, Ramazan ayının ibadətləri ilə özünüzü elə yetişdirin, özünüzü elə hazırlayın və elə bir mükəmməlləşin ki, artıq o şeytan sizə müsəllət olmaqdan namid olsun. Və Ramazan ayına aid olan o xütbədə keçən məqamlardan biri budur ki, Ramazan ayında Allah cənnətin qapılarını açmışdır. Dua eləyin ki, heç zaman o cənnətin qapıları sizin üzünüzə bağlanmasın. Cəhənnəmin qapılarını sizin üzünüzə qapamışdır. Dua eləyin ki, heç zaman açılmasın. Ramazan ayında deyir, elə bir gecə vardır ki, o gecə 1000 aydan üstündür. Bir gecənin fəziləti 1000 aydan üstün olan bir şəkildə, istər Quran-ı Kərimdə, keçən ayədə. Amma o gecəni buyurulduğu kimi yaşasaq. Bəli, əlbəttə ki, indi biz inşallah zaman-zaman yəqin verişlərinizin gedişatı boyda bu məsələyə aydınlıq gətirirlər ki, ümumiyyətlə, Ramazan ayında o Qədir gecəsi nə deməkdir və onun ümumiyyətlə Qədir gecəsi olması barəsində olan bütün danışıqlar, söhbətlər yəqin sizin verişlərinizdə yer alar. Biz sadəcə bunu demək istəyirik ki, Ramazan ayının içərisində bir gecə vardır. O gecənin adına Qədir gecəsi deyirlər. Hansı ki, o gecədə Allahın kitabı müqəddəs Qurani Kərim bəşəriyyətə nicat yolu göstərən müqəddəs Qurani Kərim nazil olmuşdur. Allah qatında həmin gecə 1000 aydan üstün bir şəkildə dəyərləndirmiş. Bütün bu gözəlliklər Ramazan ayının içərisində yer almışdır. Amma keçək mövzumuza, Ramazan ayının içərisində ən fərqli bir ibadət ki, Ramazanın Ramazanlığını bir qədər də müqəddəsləşdirən, bir qədər də qaldıran, bir qədər də fərqlilik gətirən ən özəl bir xüsusiyyəti Ramazan orucudur. Ramazan orucu ifadəsindən öncə biz orucun nə demək olduğuna müraciət eləsək daha doğru olar. Oruc digər ibadətlər kimi bir ibadətdir. Namaz ibadəti kimi, həcc ibadəti kimi, zəkat ibadəti kimi, xums ibadəti kimi, bunlar hamısı ibadət olduğu kimi oruc da bir ibadət. Amma baxın, Allah təbarik və teala başqa ibadətlərə yox, oruc ibadətinə buyurur ki, Əs-səvmü li və ənə əczibih və ya ənə uczabih. Yəni, oruc ibadətini fərqli bir şəkildə Allah təala dəyərləndirir və buyurur ki, oruc mənim üçündür, onun mükafatını mən verəcəyəm və yaxud onun mükafatı mən özüməm. Yəni, mən özümü bəxş eləyəcəm bəndəmə, özümü verəcəm bəndəmə. Oruc ibadətinin nəticəsində. Görün, oruc ibadətinə Allahın özünün də bir eşqi var. Bu oruc ibadəti bir ibadətlər içərisində sanki fərqlənən, seçilən ibadətdir.